Salam değerli vətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bəxtiyar eləsin. Değerli vətənlərim, mən siyasi aktivist Qabil Türkoğlu sizlərlə canlı yayındayım. İndi mövzumuz Yunis Səfərovla bağlıdır. Mən istəyirdim balaca kanalda çıxan, sözün açığı balaca işlərdən balaca kanalda danışıram. Amma bu yekə eşşəklərin başını əzmək üçün yekə kanalda danışıram. Amma sonra eşidəndə ki, Yunis Səfərova ömürlük cəza verən hakim o hakimdir ki, ermənilərə, erməni teröristlərinə azadlıq üçün qərar veribdir. Belə ədalətsizlik olarmı? Ədalətsizlik yox ya ki, ədalətsizlik məndə bu İlhamın sözü kimi oldu deməyəm o. Cəmatda o neçə nəfər öldürüblər, yarımcan eliblər tərtərasələndə. Deyir ki, bir balaca cinayət yoxdur, ədalətsizlik yoxdur, deyir, salıblar ki. Ay qardaş, belə terror olar mı? Belə cinayət olar mı? Belə sürtük, oğraş, binamus rejim olar mı? Sən götür. Ermənilər açıqca gələndə deyirdi, bombalamağa gəlmişik, belləmişik. Bakıda tutulan var idi. Hansısa işarə verib o ərazini bombalatdıran var idi. Üstündə bomba gələn var idi. Hərbi hissələrimizi partlatmağa gələn var idi. Mülki insanlarımızı partlatmağa gələn var idi. Sən belə adamları, o snayperçi var idi, arvad o bu donuz oxşayan, o erməyi kutab yiyən. Həmən o adam, o balaca subay qız olan vaxtından, o adam əlində snayper, gör neçə insanımızı öldürübdür bizim. Üst-üstə gəlsək, bəlkə özü də etiraf elədi. 50-60-dan çox əskərimizi öldürən adamı sən göndər. Sən bu boyda teröristləri göndər, bəraət ver. Amma xalqa zülm eləyən, xalqın qanını içən, xalqın ürəyindən olan bir hadisəni edib Yunis Səfərov ağzından gülləliyib, hətta oğraş ölməyib də belə, gərək it kim ölərdi. Sən bir oğraşın birin ağzından güllə atıbdır. Adama sataşıblar, şəxsinə sataşıblar, millətinə sataşıblar, devlətinə sataşıblar. Devlətinin, millətini ən əzizlərini ən ağır şəkildə təhqir ediblər, sataşıblar. Sən bunun vurubdur, icra başına ağzından bir cüllə vurub, buna ömürlük cəza ver. Ay İlham Əliyev, İlham, ham İlham Əliyev, ay Gəncəni boğulan, bombalatdıran Arayik Harutunyan nə oldu? Ha? Ay bu qədər qanımızı içən məmurlar, bu özüm nə qədər insan öldürmüşsən İlham Əliyev? Hani Rövşən Əkbarovlar, Nəcməddinlər nə qədər insanları öldürüb, niyə ömürlük cəza yox, onları heç İttiham eləməyə belə, onların adını çəkməyə belə bun çatmır sən. Ha? İlham Əliyev, ay Oğraş Əliyev, ay binamusun oğlu binamus, ay şərəfsiz, ay alçaq, ay binamus bir şərəf köpəyi oğlu. Gör nə cürnə oğraşdıqdısa, Yunis Səfərova ömürlük cəza verən, ömürlük cəza verən hakim, hansı ki ermənilərə, o boyda teröristlərə bəraət verən hakimdir. Təsəvvür edirsiniz mən zəhmət eləm, nə demək? Bu qədər generallar çıxdı xain, bu qədər nazirlər çıxdı xain, xalqı qıran, öldürən, qanını tökən, nə bilim, sərvətini talayan, terror eləyən bu qədər adamların adını çəkməyə qorxurlar. Hələ-hələ bu qədər terörist ermənləri buraxdılar, Livandan gələn teröristlərdən belə buraxdılar. Amma ki, Yunis Səfərovun bir güllə atıb ağzından yaralayıbdı, o ki, hasta bir oğraş köpəy oğlunu, xalqın qanını içəni ona ömürlük verdilər. Hani Əli Həsənovun oğlu iki nəfər iş adamını öldürdü, 200 neçə ilə maşını sürdü, darmadağın elədi. Niyə ona ömürlük vermədi? Niyə onu heç olmasa bircə ilə həbsdə saxlamadı? Ha? Hani maşından kəsdən vurdu da Oktay Güləliyevi. Niyə görə onu cəzalandırma? Çünki özün vurdurmuşdun, ha İlham Əli? Ha İlham Əli? Şərəfsiz köpəy oğlu şərəfsiz. 3 dənə siyasi aktivist öldürülübdü. Hani niyə bir dənə qılınızı qıpırdatmadınız? Qılınızı tərpətmədiniz onun cinayətkarları ortaya çıxsın. Çünki özün vermişsən İlham Əliyev komandanı əmrini, eləmi? Ha? Raul Rzayevin ölümünün niyə Raul Rzayev tapılmadı öldürənlər? Cinayəti öz üzərinə götürdün. Çünki sən vermişdin onun əmrini, eləmi?
Xəlil Rza ulu türklərdən belə. Elçi bəy də sizi öldürdünüz. Ay oğraşdı. Elçi bəy də sizi öldürdünüz. Turqut Ozalı da dədən öldürdü. Ay belə bəxtiyarımızı, Mamedimizi, hikmətimizi. Ay oğraşlar siz öldürdünüz. Ay bir namuslar siz öldürdünüz. Bilirdiniz ki xalqı bu həddə çatdıracaqsınız. Hikmətimiz sağ olsaydı xalq bu vəziyyətdə olardı mı? Bəxtiyarımız sağ olsaydı xalq bu vəziyyətdə olardı mı? Bir kəlmə ilə qaldırardılar xalqı ayağa. Çünki onlar 7-dən 77-yə hamı tərəfindən sevilirdilər. Ha? Bu boyda xalqı uyuşturucuya bulaşdıran, 10 yaşından yuxarı ümumiyyətcə məktəblərdə narkotik satdıran, orqan satdıran, qadın satdıran, bu boyda oğraşdıqların başında sən oğraşdırmırsan, İlham Əliyev. Ha? Bu oğraşdıqların içində, başında sən deyilsən mi? Bunların əmrini verən sən deyilsən. Gələmətənəm, doğrudan dözüləsi bir söhbət deyil bu. Yunis Səfərova, ömürlük cəza verən hakim, o hakimdir ki, o boyda terörist ermənilərə bəraət verir. Bilin ki, bu xalqa bir mesaj idi. Bu xalqa mesajdır ki, ay xalq, mənim hakimiyyətimə təhlükə yaradanı asıram, kəsirəm. Devlətə təhlükə yarad, devləti dağıt, Babelər Jernovski kimi xalqa qoyun deyə xətirinə dəymir. Amma mənə ki, bir kəlmə söz demə. Mənim hakimiyyətimə toxunma. Mənim bu qan içən özümü oxşar məmurlar tapıb qoymuşam vəzifələrə xalqın qanını içsin, onlara toxunma. Bu o deməkdir. Bunun başqa bir adı yoxdur. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, gün doğmadan nələr doğar? Bəyək Talibandan danışdım, gördünüz mü nələr edir? And olsun Allaha ki, Qur'an-ı Kerimə and içirəm ki, and olsun ki, bu yaxın vaxtlarda Əliyevlərin sonu gələcək. Ay bədbəxtlər, Əliyevlərin o tulaları, istər polisdə, istər mülkiyyətdə olan tulaları, sabah sizin axırınız nə olacaq? Ona acıyıram. Sabah sizin axırınız nə olacaq? Sayınız çox deyil, bilirəm, biri 3000-4000 trolu var, biri 3000-4000 məmuru var, biri 3000-4000-də qoy onun qan içən polisi olsun. Lah, bunların obş sayı 20000 olsun. Nə olacaq sınaqınız? Birisəniz dənizdə türmə tikiləcək, vətənə xəyanətdə itham olacaqsınız. Birisəniz ondan da betər, edam olunacaqsınız. Bir il edam hökmü bərpa ediləcək. Edam olunacaqsınız. Birisəniz həbs cəzası alacaqsınız, möhbət ayrı, ömürü ayrı, ömürü olmayan ayrı, həbs cəzası. Birisəniz də kişiliyiniz, hansı ki, kişiliyinizin bərpa edilməsi üçün cəbhə bölgələrinə göndəriləcəksiniz, hərəniz veriləcəksiniz bir tağma, bir mangıya. Orada Murov dağda yayın ortasında qurt düşən qarı yiyəndə ağlınız başınıza gələcək. Birisəniz də minalanmış sahələri təmizləmək üçün orada inşaatlara cəlb olunacaqsınız və stroybat deyilən bir şey var idi Rusun vaxtında straitinli batalyon, straitinli taburlarda xidmət edəcəksiniz. Pulsuz işləyəcəksiniz. Vətənimizə xeyriniz dəysin. İndiyə kimi siz mandaloşqasınız. Haradasa qopan mandaloşqa olmuşsunuz siz. Sizdə biz kişiliyi bərpa edəcəyik. Bilirsiniz də necə edəcək. Nəysə, dəyərli vətənlərim, dözülməzdir. Faciəvidir. Allah lənət eləsin bunlara. Mən deyirəm, gecə gününüz Allaha yalvarıram. Əzrail mələyə yalvarıram ki, xalqın əlindən canını al bularım. Xalqın əlindən canını al bularım ki, elə bunlara qan uddur ki, elə bunlara dərs verək ki, uzun əsrlər, necə ki İmam Hüseyin yaxşı əməlindən yaddarda qalıbdır, hər kəs istəyər ki İmam Hüseyin yoluna geçsin. Amma gələcək bir də kimsə etməsin. Hələ-hələ kütləvi etməsin. Ona görə Qəddafi muştuluq olmalıdır. Hüsnü Mübarək muştuluq olmalıdır. Əlisən vətənlər. Elə hələ baxmayaraq ki, onlar xalqına xidmət eləyən idi. Yəni, bunların başının dərisini xalq gündə 1 santimetrə soyub, yerinə duz basıb,
Ondan da dalının ətindən, sifətinə, sifətin ətindən dalına belə yamaq eləməli. Bunları el eləməliyik ki, bunları elə dünyada o qır qazanıza deyirlər, qır qazanın əmə. Amma muştuluq olacaq, elə edəcəyik. Muştuluq olacaq. Bəli, xalq edəcək bunu. Bunu xalq edəcək. Xalqın anasını gözü baxa-baxa zorluyub İlham Əliyev. And olsun Allaha, heç kim bunlara acımayacaq. Acıyana da Allah lənət eləsin. Neyse, bu bir daha onu subut elədi ki, Yunis Səfərov məhkəməsi hamı ağzını bağlamalıdır. Hamı yerini bilməlidir. Yəni, hansısa bir məmura qarşı çıxmaq, hansısa bir inqilabda hansısa məmurun anasını ağlatmaqdan çəkindirmək. Ay kişi, elə şey. Ayağa qalxdı mı xalq? Səni əzəni əz, səni öldürəni öldür. Mən də belə fətva verirəm. Xalq ayağa qalxdı mı? Xalq konstitusiyanın mənbəyidir. Səni döyəni döy, səni öldürəni öldür. Sənin ananı, qızını, arvadını zorlayan məmur olubsa, hətta sənin qonşunun belə arvadını, qızını zorlayan məmur olubsa, sən də onunkunu zorla. Vəssalam. Ölkədə qanun, qayda, ədalət olmayanda qanun, qayda, ədalət başqa cürə bərpa edilməlidir. Bundan da başqa keçid hökuməti, qalxanda elədin, sonra uca hökumət məşğul olacaq olanı. Sağ olun, salamat qalın. Qabir, deyim, denək ki,